Hacıbəyli adına Bakı Musiqi Akademiyası məktəblinin musiqi elektron kitabxanasını təqdim etdi. Kitabxananın məlumat bazasında 200 saatlıq musiqi nümunəsi toplanıb. O, universal bir kitabxanadır. Ona görə bunun içində bəstəkarların əsərləri, bütün janrlar musiqi ilə bağlı janrlar, klasik tərəfdən, Azərbaycan janrlarda, şifahi ənənəli musiqisi, klasik musiqisi, musiqi alətlər, musiqi lühət, oyunlar, 2563 musiqi əsərləri onun içindədir. Məktəblinin musiqi elektron kitabxanası məktəblilərin musiqi zövqünün formalaşmasına və genişləndirilməsinə şərait yaradacaq. Bu musiqilərin elektron vasitələr vasitəsilə insanlara çatdırılmasının həm müəllimlər üçün çox böyük əhəmiyyəti var. Yəni, onların əlində material olacaq, həm də şagirdlərdə musiqiyə, incəsənətə, ümumiyyətlə gözəlliyə böyük həvəs yaranar. Mən istərdim ki, bu vasitə onların intellektual səviyyəsini qaldırsın. Burada isə onlara Üzeyir Hacıbəyli haqqında Qara Qarayev, Şirət Əmirov, Cövdət Xacıyev, Səid Rüstam, yəni bizim korifeylərimiz haqqında eyni zamanda dünya korifeyləri, Beethoven kimi, Mozart kimi, yəni bütün məlumatları əldə edə bilərlər. Məktəblinin musiqi elektron kitabxanası Azərbaycanda UNESCO üzrə Milli Komissiyasının dəstəyi ilə hazırlanıb. Elnarə Baxışova, Əli Surxayoğlu, CBC.